Amerikalı aktör David Paul 60 yaşında vefat edip. Bu barədə haber portalı məlumat yayıb. Aktör öz doğum gününə 2 gün qalmış vefat edip. Ölümü haqqında xəbəri əkiz qardaşı Peter təsdiqləyib. Hələlik onun ölüm səbəbi haqqında məlumat yoxdur. Mənbə David'in yuxuda öldüyünü deyir. Qeyd edək ki, David ve Peter Paul qardaşları ötən əsrin 80-ci illərində məşhurlaşıblar. Onlar barbarlar, iki qat narahatlıqlar, dayələr kimi filmlərdə rol alıblar.